Qəbələdə tütünçülük sahəsində yeni dönəmə start verilib. Hazırda Amerikadan gətirilmiş yüksək məhsuldarlıq potensialı olan tütün növünün birinci qırımına başlanılıb. Bu il məhsuldarlığın yüksək olacağı proqnozlaşdırılır. Hazırda sahələrdə qırım, eləcə də qırılmış məhsulun ipə düzülərək qurudulması işləri aparılır. Qırım prosesi dekabr ayına kimi davam edəcək. Ümumilikdə isə bu il Qəbələdə 65-70 hektar ərazidə tütün əkilib. Fermerlər bu il hər hektardan 4-5 ton arası quru tütün məhsulu gözlədiklərini bildirirlər. Cəmaatımızın zəhməti sayəsində, işçilərimizin zəhməti sayəsində çox gözəl məhsulumuz var. Düzdür, hava şəraiti biraz imkan verməsə də, küləklər biraz təsir eləyir. O da inşallah yaxşıdır. Mən elə zənd edirəm ki, çox gözəl olacaq. Yəni, məhsul da göz qabağındadır. Gün ərzində düzsək bir 30-40 ip düzərik. 100 şiş. 5 gündür düzümə başlamışıq. 2000-dən çox ip düzmüşük günümüzə. Kollektivine 200 ip düzülür. Məhsullar yaxşıdır.